Salam əziz şagirdlər və valideynlər, hər birinizi xoş gördük kanalımda. Bugün yenə 4-cü sinif riyaziyyat iş dəftərinin ikinci hissəsindəki tapşırıqları sizinlə birlikdə həll etməyə davam edəcəyik. Artıq səhifə 53-dəyik. Bugünkü mövzumuz zaman. Baxırıq birinci tapşırığa. Boş xanalara uyğun ədədləri yazın. 3 dəqiqə 15 saniyə neçə saniyədir? Tapmaq üçün bilirik ki 1 dəqiqə 60 saniyədir. Ona görə 60'a vururuq dəqiqəni saniyəyə çevirəndə üzərinə də 15'i gəlirik. 3'ü 60'a 180, üzərinə 15 gəndə 195 saniyə eləyir. 4 həftə 8 gün neçə gündür? 1 həftə 7 gündür. Ona görə 4'ü 7'ye vurub üzərinə də 8 günü gəlirik. 4'ü 7 28, üzərinə də 8 gələndə 36 gün edir. 3 il 5 ay neçə aydır? 1 il bilirik ki 12 aydır. Ona görə 12'ye vurub üzərinə də 5'i gəlirik. 36, üzərinə də 5, 41. 2 əsr 5 il neçə ildir? 1 əsr 100 ildir. Ona görə 100'ə vururuq. Üzərinə də 5 gəlirik. Eləyir 205 il. 1 tam 5 ilə 4 saat neçə dəqiqədir? 1 saat, 1 tam yəni 1 saatdır. 60 dəqiqə. Üstə gəl. 5 ilə 4 tapmaq üçün 60'ı 5'ə bölüb 4'ə vururuq. 5'ə böləndə deməli 12, 12'ni 4'ə vuranda 48, 68, 60'ın üzərinə 48 gəlsək 108 eləyər. 108 dəqiqə. 2'dan 5'də 2 qısa il neçə gündür? Qısa il, yəni il bilirik ki, həm 365 gün olur, həm də 366 gün olur. Qısa deyirsə, deməli 365'i nəzərdə tuturuq. 2 il 365'dir. 2 dənə 365, yəni bir də 365'in 5'də 2'sini tapaq. Böl 5 vur 2. Bərabərdir. 365'i 2'yə vuraq əvvəlcə. 12 bir yadda 13, 6 bir də yadda 730. Üstə gəl. 365'i 5'ə bölsək 73 eləyər. 73'ü 2'yə vursaq 146 eləyər. Və bunda toplayaq 6, 7, 8. Deməli 876 günə bərabərdir. Qarışıq vahidlərlə ifadə et. 78 dəqiqə neçə saat neçə dəqiqədir? Yəni biz buradan 60'ı ayırarıq. 78'dən 60 dəqiqəni çıxsaq, qalacaq orada 18 dəqiqə. 60 dəqiqədə 1 saat oldu. Ona görə yazırıq 1 saat 18 dəqiqə. 126 saniyə neçə dəqiqə neçə saniyədir? Bunu da tapmaq üçün yenə 60'a bölərik 126'nı. Çünki 1 dəqiqə 60 saniyədir. Bu eləyir 2, qalıq da qalır 6. Yəni 2 dəqiqə 6 saniyə. 50 saat neçə gün neçə saatdır? Yenə tapmaq üçün 50'ni bir gündə 24 saat var. 50'ni bölürük 24'ə. 2 dəfə düşür. Qalıq da qalır 2. Deməli 2 gün 2 saat deməkdir. 45 gün neçə həftə neçə gündür? Tapmaq üçün 45'i bölürük 7'yə. Eləyir 6. Qalıq da qalır 3. Deməli 6 həftə 3 günə bərabərdir. 70 ay neçə il neçə aya bərabərdir? 70'i 12'yə bölürük. Deməli 5 dəfə düşür. Qalıq da qalır 10. Ona görə yazırıq ki 5 il 10 aya bərabərdir. 212 il neçə əsr neçə ilə bərabərdir? Tapmaq üçün 212'ni 100'ə bölərik. Çünki 1 əsr 100 ildir. Bu edir 2. Qalıq da qalır 12. Deməli yazırıq 2 əsr 12 il. Keçirik 3'ə. Boş xanalara uyğun ədədləri yaz. Nümunə verib 2 saatın neçə saniyə olduğunu tapmaq üçün əvvəlcə 1 saatı tapıb 1 saatı 60'a vurub 3600 saniyə. Sonra da 2'ni 3600'ə vurub olub 7200 saniyə. Burada da deməli yazmalıyıq ki 7200 saniyəyə bərabərdir. 8 saat neçə saniyədir? Artıq 1 saatı bildik ki 3600'dür. Hər dəfə hesablamaya ehtiyac yoxdur. Ona görə biz də 3600'ü vurarıq 8'ə. 0, 0, 48, 24, 4'də yadda 28. 28800 saniyəyə bərabərdir deməli. 2 əsr neçə aydır? 1 əsri taparıq. 1 əsr 100 ildir. Və hər ildə 12 ay var. 100'ü 12'yə vurarıq. 1 əsri taparıq 1200. Bizdən 2 əsr soruşduğuna görə 2'ni də 1200'ə vurarıq. Taparıq ki 2400 aydır.
yazırıq 2400 ay. 1 saat 1 dəqiqə neçə saniyədir? Biz dedik ki 1 saat 3600 saniyədir. 1 dəqiqəni tapmaq üçün 1-i 60-a vurarıq. 60 saniyə. 3600-ün də üzərinə 60-ı gələrik. Eləyər 3660 saniyə. Bir həftə bir gün neçə saatdır? Deməli, bir gün 24 saatdır. 7 gün, 8 günü tapmalıyıq da. Çünki bir həftə bir gün edir 8 gün. 8-i deməli 24-ə vuracaq. Deməli 32 3 yadda, 16 3 yadda, 19 192 saata bərabərdir. 3 gün neçə dəqiqədir? Biz əvvəlcə bir günü taparıq. Bir gün 24 saatdır. Və hər saat 60 dəqiqədirsə 24-ü 60-a vururuq. Bir gündə neçə dəqiqə var onu tapırıq. 6-nın 4-ə 24, 2-yə 12, 2 yadda 14, 1440. Bu bir gündədir. 3 gündə tapmaq üçün 1440-ı vurarıq 3-ə. 0, 12, 13, 4. 4320. Bir qısa il neçə saatdır? Yəni 365 günü soruşur. Bunun üçün biz bir günü tapmışdıq. Bir gün neçə saatdır? Və yaxud tapmışdıq 1440-dır. Yox, burada saatı soruşur, dəqiqəni yox. Biz bir ili taparıq. Bunu tapmaq üçün elə bir ili soruşur onsuz da. Elə bir ili tapacaq. Bir ildə 365 gün var. Qısa ildə hər gündə də 24 saat var. 24-ə vuraraq tapacaq. 22 yadda, 24 2 yadda 26, 2 yadda 12, 2 yadda 14. İndi 2-yə vuraq. 10, 13, 7. Toplayaq. 0, 6, 7, 8, 8760 saat var deməli bir qısa ildə. 4-ə keçdik, hesabla. Dəqiqələri bir toplayarıq, 60 dəqiqə eləyir. 60 dəqiqə bilirik ki 1 saatdır, ona görə yazmırıq bunu. Bunu toplasaq 14 ilə 3, 17 eləyir. Buradan da 1 saat yaranmışdı deyə 18:00-a bərabərdir bu. 15 saatdan çıxmalıyıq 4 saat 50 dəqiqəni. Burada dəqiqə yoxdur, buradan 1 saat götürərik. 60 dəqiqədən 50 dəqiqəni çıxarıq. Bu eləyər 10 dəqiqə. Buradan 1 saat götürdük deyə burada qalıb deməli 14. 14-dən də 4-ü çıxarıq. 14-dən 4 çıxanda 10 saat. Burada saatla verib, mən ona görə gəlin birincidə də elə saatla yazaq. Bunu tapdıq ki 18 saatdır. 18:00 kimi də yazmaq olar. Belə yazsaq daha məncə uyğun olar. Burada dəqiqələr toplayanda 70 dəqiqə eləyir. 70 dəqiqədən 1 saatı çıxararıq. 60 dəqiqəni çıxararıq. Qalar 10 dəqiqə. Onu verəcək saata. 8-in üzərinə 1 gəlir 9 saat. 1 saat da burada yaranmışdı. Deməli 10 saat 10 dəqiqə. Bunu silim mən. Burada hesablayaq. Çıxmalıyıq 20-dən 36 çıxa bilmirik. Ona görə 18-dən 1 saat, yəni 60 dəqiqə bura veririk. Bu eləyir 80 dəqiqə. 80-dən 36 çıxarıq. Bu eləyir 44 dəqiqə. 1 saat vermişdik deyə 17 saat qalıb. 17-dən 4-ü çıxırıq. 13 saat. 44 dəqiqə. Keçdik 5-ə hadisələrin bitmə vaxtını əqrəbli və rəqəmsal saatlarla göstər. Başlanma tarixini verib 8:50-də, müddət 1 saat 25-dir. Bitmə tarixini tapmaq üçün toplayacaq 8:50-nin üzərinə davam etmə vaxtını gələcək. 5, 7, 9, 75. Buradan 1 saat yarandı. 1 saatın versək, burada 15 qalar, burada 10 olar. 10, 15. Elektron saatı yazaq, əvvəlcə 10, 15. Bu 11-ə işləyir 15 dəqiqə. Deməli, dəqiqə əqrəbi 15-in üstündə olacaq. Saat əqrəbi isə 10-u keçəcək. Sonra 10:30-da başlayır. 5 saat 45 dəqiqə davam edir. Üzərinə gəlirik 5:45-i. 30-un üzərinə 45 gəlir, yenə 75 eləyir.
Bu 15 eləyir. 15 75 dedik ki 75 olanda 1 saat yaranır. Deməli bu 16 olur. Burada da 15 dəqiqə qalır. 16 15 olur burada da. Bu da 5'e 15 dəqiqə işləmişdi. Dəqiqə əqrəbi yenə 3'ün üstündə olacaq. Saat əqrəbi isə 4'ü keçəcək. 4'ü biraz keçəcək. Keçirik səhifə 54'ə. Hadisələrin davam etmə müddətini və ya başlama vaxtını tap. 16 deməli bitmə tarixindən başlama tarixini çıxacaq. 16:25 çıxılsın 8:35. 25'ten 35 çıxmır. Buradan 1 saat veririk bura. 60 dəqiqə 85 olur. 85'ten 35 çıxırıq. 50 qalır. Burada 15 qalmışdı. 15'ten də 8 çıxırıq. 7. Deməli 7 saat 50 dəqiqə. Yazırıq 7 saat 50 dəqiqə. Burada isə başlama tarixini verməyib. Yenə çıxaraq taparıq 15 ondan. Bitmə tarixindən davam etmə tarixini çıxarıq. Ondan 17 çıxmaq olmur. Ona görə buradan 1 saat yəni 60 dəqiqə veririk. 70 olur. 70'den 17 çıxırıq. 53 qalır burada. Orada 1 saatı vermişdik. 14 qalmışdı. 14'ten də 3 çıxırıq. 11. 11:53. 7'də deyir cədvəli tamamla. Başlama vaxtını verib, davam etmə vaxtını verib, bitmə vaxtını tapmalıyıq. Tapmaq üçün toplayacaq. 9 15'in üzərinə 3:45 gəlməliyik. 15 ilə 45'i toplayanda 60 eləyir. 9 ilə 3'ü toplayanda 12 eləyir. 12:60, yəni buradan 1 saat yarandısa 13 olur. 13:00. Digərində çıxma ilə tapacaq. Çünki başlama vaxtını tapmalıyıq. 13:30'dan davam etmə müddətini çıxırıq. 160 dəqiqəni. 160 dəqiqəni saata çevirək. 60'a bölsək 3 saat eləyir. 3'ü daha doğrusu 60'a böləndə 3 saat eləmir. 2 saat eləyir. 2 saat 40 dəqiqə. 2 saat 120'dir. Üzərində 40 gəndə 160 edir. Deməli 2:40'ı çıxmalıyıq. 30'dan 40 çıxmaq olmur. Buradan 1 saat veririk. Bura 60 veririk. Olur 90. 90'dan 40 çıxırıq 50. 1 saat vermişdik. 12 qalıb. 12'den 2 çıxırıq 10. 10:50. Burada başlama vaxtını verib, bitmə vaxtını verib, davam etmə müddətini tapmaq üçün yenə çıxacaq. 21:05'dən bitmə tarix vaxtından başlama vaxtını. 17:15'i. 5'dən 15 çıxmaq olmur. Yenə 1 saat veririk. 65 olur. 65'den 15 çıxanda 50 olur. 1 saat vermişdik deyə 20 qalıb. 20'den 17 çıxırıq 3. Deməli 3 saat 50 dəqiqə davam etmə vaxtıdır. Burada davam etmə müddətini kəsr şəklində verib. Biz bunu əvvəlcə tapaq ki, bu neçə saat deməkdir? 2 saat 60 dəqiqədir. 2 vurulsun. Yaxın, daha doğrusu 2 saat tapmaq üçün 2'ni 60'a vururuq. Üstə gəl. 4'də 3'ün tapmaq üçün 60'ı 4'ə bölüb 3'ə vururuq. Bərabərdir. 2'ni 60'a vursaq 120. 60'ı 4'ə bölsək 15. 15'i 3'ə vursaq 45. 120'nin üzərinə 45 gəlsək 165. İndi bunu saata çevirsək 165'i 3'ə böləndə yenə 2 dəfə düşəcək. 45 qalacaq. Yəni 2 saat 45 dəqiqə davam edir. 16:30'dan çıxırıq. 2 saat 45'i. 30'dan 45 çıxmaq olmur. 1 saat veririk. 90 eləyir. 90'dan 45 çıxırıq. 45. Burada 15 qalıb. 15'den 2 çıxırıq. 13. 13:45'də başlama vaxtıdır deməli. 8'də dir təqvimindən istifadə etməklə sualları cavablandır. Martın 28'indən aprelin 3'ünə qədər neçə gün var? Deməli, martın 28'i buradadır. Buradan martın axırına kimi 4 gün var. Aprelin 3'ünə qədər deyir. Sonra da apreldən də 3 gün. 4-dən 3'ü toplayarıq. 7 gün. Mayın 8'indən 3 həftə sonra hansı ayın neçəsi olacaq? Mayın 8'ini tapaq. Mayın 8'i buradadır. 1 həftə sonra olur 15'i, 2 həftə sonra olur 22'si, 3 həftə sonra olur 29'u. Hesablama ilə necə taparıq? 1 həftə 7 gündürsə, 3'ü 7'yə vurarıq 21, 8'in də üzərinə 21 gələndə 29'u eləyir.
Aprelin 5-dən 35 gün sonra hansı ayın neçəsi olar? Deməli, aprelin 5-dən deyir. 5-in üstünə 35 gələrik, eləyər 40. Amma bir ayın 40-ı olmur. Aprel 30-unda bitirsə, 40-dan 30-u çıxıb taparıq ki, digər ayın, yəni mayın 10-u olar. Bir sahibdə tapa bilərsiniz. Aprelin 5-i buradadır. Sonra 7 gün sonra olur 12'si, 14 gün sonra olur 19'u, 21 gün sonra olur 26'sı, 22 gün, 23 gün, 24 gün, 25 gün, 26, 27, 28, 29, 30, 31, 32, 33, 34, 35 gəldik çatdıq 10'una. Hansı ayın neçəsi olar yazıb burada bir yerləşdirib yazmalı ki, mayın 10'u. Sonra deyir mayın 3-dən 15 gün əvvəlki günün tarixini qısa şəkildə yaz. Burada çıxmalıyıqsa 3 gün çıxsaq, 15-dən 3-ünü çıxarıq 12 gün. Gəlib çatdıq mart ayına. Daha doğrusu mayın demişdi. Deməli mayın 3 günün çıxdıq, gəlib çatdıq aprel ayına. 3 gün çıxmışdıq deyə 12 gün qaldı. Apreldə 30'udur son gün. 30'dan da 12'ni çıxıb tapırıq neçəsinə çatacaq? 18'inə çatacaq. Və deyir bunu qısa şəkildə yaz. 18'i aprel 4-cü aydır və tarix burada 2022'dir. Biz də 2022 yazaq. 2025'də olsaq da. Maşın Bakıdan Lənkərana 3 saat 20 dəqiqəyə çatdı. 15 dəqiqə fasilə etdikdən sonra yoluna davam etdi və 40 dəqiqə Lerikə çatdı. Maşın Lerikə çatanda saat 18:30 idi. Maşın Bakıdan saat neçədə çıxmışdı? Deməli, 3 saat 20 dəqiqəyə çatıb və 15 dəqiqədə fasilə edib, sonra da 40 dəqiqəyə Lənkərana 3 saat 20 dəqiqəyə Lerikə çatanda 18:30 idi. Lerikə çatdığı vaxtdan çıxmalıyıq bu yazılan müddətləri. Bunları toplayaq. Əvvəlcə hamısını 3 saat 20 üstə gəl 15 dəqiqə fasilə, üstə gəl də 40 dəqiqədə Lerikə gedən yox. Dəqiqələri toplayaq. 20-dən 15 35 üzərinə 40 gələndə 75, 3 saat 75 dəqiqə. Çatılan vaxt 18:30 idi. 18:30-dan çıxaq 3 saat 75'i. Bunu çevirə də bilərik. 4 saat 15 eləyir. Çünki bunun 60'ını versək bura 4. Orada da 15 qalır. 30'dan 15 çıxarıq 15. 18'dən də 4 çıxarıq 14. Deməli 14-15'də çıxmışdı. Bəli, bu da son məsələ idi. Ümid edirəm sizlər üçün faydalı oldu. Sağ olun.